Dəyərli vətənlər, hörmətli Diktator TV izləyiciləri, deməli bir elan çatdırım videoya keçmədən öncə. Hakimiyyət mənim Diktator TV kanalımı şikayət edib. Deməli, dəyərli vətənlər, canlıya çıxmaq hələ ki mümkündür. YouTube-dan danışıqlar gedir, narahat olmayın, bir gün açılacaq bu problem. Yeni, yəqin təzə nazir İlhamın dalına girmək üçün, özünü göstərmək üçün başlayıb da indi blogerlərin kanalını çəkmə. Nəysə, dəyərli vətənlərim, dünən Myanmar'da hərbi çevriliş oldu. Myanmar bilirsiniz haradır. Orada elə diktatura rejimi bir olan ölkədir. Myanmar'da hərbi çevriliş oldu. Diktator və bütün hakimiyyəti hamısını həbs ediblər. Hərbiçilər, deməli, bir daha deyirəm, hərbi çevriliş oldu. Hərbiçilər başda prezident olmaqla bütün məmurlar hamısını tutub soxublar içəri həbsə. Mən burada səslənirəm Azərbaycan ordu generallarına. Söhbət burada satqınlardan getmir. Satqınları onsuz İlham Əliyevdən bir yerdə dar ağacı gözləyir. Bu məsələ. Burada şərəfli generalları özümü tuturam. Özləri bilir kimlərdir. Keçmiş ehtiyatda olan zabit olaraq mən Manat Cəlzadə Azərbaycanın şərəfli ordu generallarına səslənirəm. Siz də Myanmarda kimi hərbi çevriliş eləyin. Bugün görürsünüz xalq ayağa qalxmır. Hakimiyyəti devirmək sizin əlinizdədir. O özünüzü dəmir parçası, medala satmayın. Xalqın içində sizin hörmətiniz var. Xalq sizə qəhrəman kimi görür. Mən sizə söz verirəm ki, hakimiyyəti hərbi çevriliş yolundan devirsəniz, hərbi çevriliş yolundan devirsəniz, brilliantdan sizə medallar hazırlıqdır verədim. Hakimiyyəti devirsəniz, ən yüksək layiq olduğunuz vəzifələrdə oturacaqsınız. Ordunu sizin kimi şərəfli və savadlı generallar idarə edəcək. Bilirəm, özünüz də bezmişsiniz ki, İlham Əliyev kimi dezertir bir alib başı boş komandan ordunu idarə edir. Satqınlıq elədi, ordunu geri çəkdi Xankəndindən və digər yerlərdən. Bunu özünüz mənə də yaxşı bilirsiniz. Medala satılmayın, ey ordu generalları. Myanmara baxın, gözünüzə su verin. Ordu hərbi çevriliş elədi, diktaturanı gördüyünüz sonunu necə gətirdi. Siz də bütün əlinizdə olan qüvvə vasitələri çevirin Bakıya. Dövlət, deməli, dövlət televiziyasına, prezident aparatına, hərbi çevriliş qaçılmazdır ölkədə, başqa variant yoxdur. Xalq ayağa qalxmır, ümid yalnız sizlərədir. Bir dənə dəmir parçasına görə şərəfinizi, ləqətinizi satmayın. Xalqın ümidi sizlərədir. Necə ki, o səngərdə, cəfədə qəhrəmanlıq göstərdiniz. Bugün eyni qəhrəmanlığı xalq sizdən gözləyir. İnanın, siz Əliyev hakimiyyəti hərbi çevriliş yolundan devirsəniz, milli qəhrəmandan da ötə bir səviyyədə olacaqsınız. Bugün İlham Əliyev rejimini devirmək cənnətə düşmək kimi bir şeydir. Şəhidlik zirvəsidir. Ona görə, əziz generallar, şərəfli ləyaqətli generallar, xalqını sevən generallar, sizlərə səslənəm. Ölkədə dərhal hərbi çevriliş eləyin. İlham Əliyev, elə bir dənə, iki dənə tankı Bakıya yerisəniz, İlham Əliyev onsuz da bütün hazırlıqları görüb. Gecəliklə ölkədən qaçacaq. Gecəliklə ölkədən qaçacaq. Zaten İlham Əliyevin ürəyindəndir. Sadəcə görürsünüz, xalq ayağa qalxmır, ümid yalnız sizlərədir. Myanmar qədər də olmadıq mən. Hə? Görün, Myanmarda ordu zabitləri necə şərəfli qeyrətli çıxdı. Siz də bilirik, şərəflisiz, qeyrətsiz. Dərhal ölkədə hərbi çevişin.